Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Son vaxtlar qadınların ev eşiyindən qaçıb gizlənməsi, uşaqlarını atıb getməsi artıq dəb halını alıb. Bəylər isə evdən qaçan xanımları hər hansı qohum qardaşın evində yox, efirlərdə axtarırlar. Kimisi yalvarıb dil tökür ki, həyat yoldaşı evinə geri qayıtsın, kimisi də onu tapana böyük məbləğdə mükafat vədidir. Cəmiyyətin əksər nümayəndələri isə bu məsələdə düşünür ki, belə qadınları axtarmağa dəyməz. Sözü gedən mövzu ilə bağlı Yeni Səbuhat danışan tanınmış yazıcı Seyran Səxavət məsələni belə şərh edib. Bu sualın cavabı çox qısa və konkretdir. Onları axtarmağa dəyməz. Bellərini axtarıb tapandan sonra daha böyük fəsadlar törədə bilərlər. Buna görə də onları heç axtarmamaq daha yaxşıdır. Bu mənim öz düşüncəmdir. Mən belə başa düşürəm. Əməkdar İncisənət xadimi Baba Vəziroğlu isə Yeni Səbaha açıqlamasında bu fikirləri vurğulayıb. Bütün kateqoriyalar dəyişib, dəyərlər itib. Deməli, belə məsləhətdir ki, bunu da edirlər. Bütün dini kitablarda bu qeyd olunub ki, heç kəsi mühakimə etmə, sonra özün də mühakimə olunarsan. Mən axı kiməm hökum verim ki, düz edirlər ya yox. O verilişlərə də nə gedirəm, nə də izləyirəm. Bir dəfə sözümü demişəm ki, heç kəsi mühakimə edib yol göstərə bilmərəm. İnsanlara deyə bilmərəm ki, bunu etmə, onu et. Elə zamanaya gəlib çatmışıq ki, hər şey mümkündür. Adam artıq heç nəyə təəccüblənə bilmir. Sözü gedən hadisələr daha normallaşıb, həyat tərzinə çevrilib. Əxlaq dəyərlərimiz bu dərəcədə eroziyaya uğrayıb. İndi nə böyük, nə də kiçik var. Hər şeyi televiziya, efirlər həll edir. Ailələri televiziya barışdırır. Kimi tutub, kimi buraxmaq lazım olduğunu da elə efirlər müəyyən edir.